Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağı Bilgah yolunda, həm də ki Albalı tərəfə də düşür. 30 sot torpaq sahəsinin üzərində bağ evi. İzləyicilərimizin əksəriyyəti həmişə köhnə bağlarla maraqlanırlar, köhnə bağlarla da köhnə bağlardan tap bizim üçün. Hal-hazırda yəni siz istəyəndə 30 sotdur, paket kupçadır. Evin də çıxarışı var, torpağın da çıxarışı var. 2 otaq, bir mətbəxdən ibarətdir. İnşallah indi təqdim eləyəcək sizlərə. Həyətdə də demək olar ki, çoxsu üzr istəyirəm sizə, meynə ağacıdır, əncil ağaclarıdır. Sadəcə olaraq səliqəyə salınmalıdır. Və bunu göstər, o köhnə bağlarda həmişə olurdu. Köhnə kərhözlər. Balaca bir kərhöz. Bax, evin qabaq hissəsini də göstərəcək sizə. Evin hissəsi, bu hissəsini göstər. Arxa hissəsini və keçək qabaq hissəsini də sizlərə təqdim eləyək. Sadəcə olaraq da qeyd etdiyim kimi səliqəyə salmaq lazımdır. Qiymət 143 min manatdır. 30 Ramiz bəy, həm də yaşayış olmadığına görə, Aha. həyət bir yaşayış olmadığına görə. Yo, yəqin ki o təmizlik, hə, təmizlik səliqəyə sal, hə, səliqəyə salınmalıdır, o öz yerindədir. Və qiymət 30 sot torpaqdır və 2 otaq, bir mətbəx, paket kupça qiymət 143 min manatdır. Reallıq olası yəqin ki endirim olunacaq. Və gəl qardaşım qabağa. Bax bu sanuzel hissəsidir. Sanuzel hissəsini göstərək sizlərə. Qeyd etdiyimiz kimi səliqəyə salınmalı. Və qardaşım gəl ev hissəsini təqdim eləyək. Bax böyük, böyük bir ərazidir. O hissədən göstər. Və gördüyümüz kimi qeyd etdiyim kimi bütün belə meynəlik və əncir ağacı var, yəni ağacları var. Və evin hissəsini göstər. Gəl qabağa ev hissəsini göstər. Bax burada fikir verin, giriş üçün maşını saxlamaq üçün rahat bir şəkildə bir iki dənə maşını və namesli fikir verin. Allah. Hə, talvar nəzərdə tutulub da. Bax bu evin qabaq hissəsini də göstər. Otaqlar da normaldır, sadəcə o səliqəyə salmaq lazımdır. Müəyyən səbəblərə görə sizlərə göstərə bilmirik. Və tam gördüyünüz kimi, bax o axıra qədər, axıra qədər 30 sotun içində ev hissəsini göstər qardaşım.